Siz 200 də CV vermişsiniz bizim şirkətimizə. İndi baxaq görək ki, bizim şirkətə kim uyğundursa, onunla davam eləyəcəyik. İlk öncə sizlə başlayaq. Qeyrət müəllim, sizi deyib gəlmişik. Bizim işə çox ehtiyacımız var. Yoldaşımın belində də qrija var, işləyə bilmir. Vəziyyətimiz çox pis. Yalnız ekranda da gördük, dedim siz işinizə gələ yaxınlaşaq, ehtiyacımız var həqiqətən. 5 dənə uşağımız var, baxa bilmirik ay müdür. 5 dənə uşaq? Məhəlləmizdə aptekçiler yox idi. Aptek niyə? Aptek niyə? Bağlı idi? Hə, bildim. O şeyin işə ehtiyacınız var. Hə, başa düşdüm. Qeyrət müəllim, mən də 4 il oxumuşam, İqtisadiyyat Universiteti, yoldaşım da oxuyur, hətta buğalterdə işləyir. Bəli, Stajımız da var, bəli, bayaq sənə dediyim qurban. kimi. Yəni ehtiyacımız var. Siz bir dəqiqə gözləyin. Mən qoy Körül xanımla onu da dinləyim qoy. Deməli, Qeyrət müəllim, 9-cu sinifdə məktəbdən çıxmışam, diplomum, attestatım belə yoxdur. Ara bir satıcılığa yemişəm, o da ki, alınmayıb çıxmışam. Sizin şirkətinizdə çalışmaq istəyirəm. İki tərəfi də dinlədim. Belə görürəm ki, bizim şirkət üçün ən uyğun işçi Könül xanım. Nə? Könül xanım? Biz yolumuza Könül xanımla davam edəcəyik. Siz gedə bilərsiniz. Sizə uğurlar.